Bundan sonra donor tərəfindən özünün zərərli vərdişləri və ona məlum olan xəstəliklər barədə məlumat verilməməsinə görə 500 manata dək cərimə tədbiq ediləcək. Bu məsələ Milli Məclisdə İnzibati Xətalar Məcəlləsində təklif edilən yeni maddədə öz əksini tapıb. Sessiya zamanı Ələt Azad İqtisadi Zonası haqqında qanunda da dəyişiklik müzakirə olundu. Bu məsələ ilə bağlı millət vəkilləri fikir mübadiləsi apardı. Çox təəssüf ki, bu Ələt Azad İqtisadi Zonası haqqında qanun qəbul olundanda da mən söyləmişdim ki, orada konstitusiyaya zidd müddəalar var. İndi bu əlavə və dəyişikliklərdə də konstitusiyaya zidd müddəalar var. Doğrudan da ixracı stimullaşdırmaq üçün, hansısa öz şirkətlərimizə əlverişli şərait yaratmaq üçün biz onları Azad İqtisadi Zonaya bıraxırıqsa, gəlin bütünlüklə ixracı stimullaşdırmaq üçün qanunlar qəbul edək. Ələt Azad İqtisadi Zonasının Səlahiyyətli Qurumunun İdarə Heyətinin sədri Valeh Ərəskərov isə tamamilə fərqli düşünür. Bir il bunun üzərində işləməyimizin səbəbi nədir? Azərbaycan hüquqi subyektlərinə, iqtisadi subyektlərinə, Azərbaycan vətəndaşlarına aşağısı xarici şirkətlər üçün onlardan aşağı olmayan səviyyədə şərait yaratmaq. Prezidentin imzası, Prezident Administrasiyasının aparatının neçə şöbələri, nazirliklər, komitələr, və s. Bundan keçəndən sonra bunu bu cür söyləmək düzgün deyil, həqiqətə uyğun deyil. İclasda həmçinin dövlət sosial sığorta sistemində fərdi uçot haqqında qanun layihəsi də müzakirə olundu. Millət vəkilləri şəhid ailəsi statusu ilə bağlı məqamlara da aydınlıq gətirdi. Şəhid ailəsi statusu şəhidin atası, anası və həyat yoldaşı, bir də 18 yaşına qədər övladı bu statusa malikdir və bir də əgər övladı uşaqlıqdan əlilliyi varsa, ömrü boyu bu statusu daşıya bilir. Yəni, 18 yaşından sonra hər bir insan öz ayaqları üstündə dayana bilir və müstəqil, hüquqlu və imkanlı vətəndaşdır, özünü təmin edə bilir və bu mənada o status artıq, belə dərdim, özünün funksionallığını itirmiş olur. İclas zamanı gündəlikdə olan 7 məsələ 3-cü, digərləri isə 1-ci və 2-ci oxunuşda qəbul edildi. Anar Abbasov, Səfər Nəzirov, İTV Xəbər.